Vətəndaş məmnunluğunun təmin olunması, dövlət qurumları ilə vətəndaşlar arasında təmasın minimuma endirilməsi prinsipinə əsaslanan asan xidmət əhatə dairəsini genişləndirir. Xidmətin sadəcə 17-ci mərkəzi Kürdəmir rayonunda fəaliyyətə başlayıb. Mərkəz tək Kürdəmirin deyil, ətraf 5 rayonunun da sakinlərinə xidmət göstərəcək. Yeni asan xidmət mərkəzi haqqında daha ətraflı Ülviyə Zülfüqarova danışacaq. Mərkəzi 259 əməkdaş 45 günlük çalışır. Kompleksdəki Asan regional mərkəzdə müxtəlif dövlət orqanları, özəl şirkətlər və müəssisələr tərəfindən ümumilikdə 320 xidmət həyata keçirilir. Onu da diqqətə çatdırım ki, mərkəzdə Ucar, Göyçay, Ağsu, Zərdab, Hacıqabıl rayonlarında qeydiyyatda olan 540.400 nəfər sakinlə yanaşı ölkə üzrə ərazi məhdudiyyəti olmayan bütün vətəndaşlara innovativ xidmətlər göstəriləcək. Şəxsiyyət və vəsiqəmi dəyişməyə gəlmişəm. İndi hasatlaşıb, yaxındır bizə. Bir yaxdan uzaq rayonlara gedirdik. İndi çox gözəldir. Nə ilə bağlı müraciət eləmişsiniz? Elə bil ki, maşın da verisi ilə əlaqədərdir. Ona görə gəlmişik. Elə bil ki, başqasına satmışıq maşını. İndi da verisi vermək lazımdır. Ona görə gəlmişik. Bura asan xidmət deyirlər. Yaxşıdır Kürdəmirdə. Ona görə bura gəlmişəm. Tikintisinə 2018-ci ilin iyununda başlanan Kürdəmir Asan Həyat kompleksi 2020-ci ilin fevralında istifadəyə verilib. Martın 1-də isə mərkəz fəaliyyətə başlayıb. Müasir üslubda inşa olunan tikilidə bütün zəruri infrastruktur və xidmət sahələri yaradılıb. Kürdəmir Asan Həyat kompleksində video müşahidə elektron gözləmə sistemi, inzibati və kinoteatr binaların hər birində lift, 4 eskalator, yanğın söndürmə, havalandırma sistemi, generator və UPS quraşdırılıb. Xidmət mərkəzi ilə yanaşı burada ictimai iaşə obyektləri də nəzərdə tutulub və belə ki, vətəndaşlar, restoranlar, kafe, daha sonra kinoteatr, abad futbol, uşaq əyləncə mərkəzi, geniş parkla istirahət imkanlarından yararlanıb, asudə vaxtlarını səmərəli keçirdə bilərlər. Mərkəzin fəaliyyətinin ilk günü Asan Həyat kompleksində Asan Həyat Bahar Festivalı keçirildi. Asan Həyat Bahar Festivalında Novruz atributları və bayram əhval-ruhiyyəsini əks etdirən sərgilər, yerli şirkətlərin məhsullarından ibarət bayram yarmarkası təşkil olunur. Həmçinin bölgələrimizdə yaşayan müxtəlif xalqların milli mənəvi dəyərləri, folkloru, musiqisi və mətbəx nümayiş etdirilir. Festival çərçivəsində tanınmış müğənnilərin iştirakı ilə konsert proqramı və milli personajların canlandırdığı bayram tamaşaları, kəndirbaz oyunları, pəhləvan və idmançıların çıxışları da reallaşdı. 2-ci ildir ki, biz bu festivalı keçiririk. 1-3 mart tarixləri arasında festival Kürdəmir Asan Həyat kompleksində keçiriləcəkdir. Festivalın əsas məqsədi milli mədəniyyətimizi və mənəvi dəyərlərimizi əks etdirən qədim tarixə malik Novruz adət-ənənələrini yaşatmaq, regionların sosial mədəni və eyni zamanda bayram əhval-ruhiyyəsini yüksəldirməsinə töhfə vermək və insanlar arasında birlik və mehribanlığı təmin etməkdir. Festivalda Azərbaycandakı diplomatik korpusun nümayəndələri tərəfindən onların ölkələrinə məxsus adət-ənənələri nümayiş etdirən güşələr də təşkil olundu. Ülviyə Zülfüqarova, Vahab İmanov, Müdafiə.